Salamlar hər kəsə, ümid edirəm ki, hər biriniz yaxşısınız. Bugün sizinlə çox saylı istəkləri nəzərə alaraq Make-up Synthesis bölməsindən seçili testləri müzakirə edəcəyik. Düşünürəm ki, uzun-uzun qaydanı izah etməkdənsə, test üzərində tətbiq etmək hər şeyin ən gözəlidir. Və buna keçid etməzdən əvvəl qısa reklamlar verirəm. Uşaqlar, deməli, yay qrupuma qoşulursunuz. Kimlər ki, 9-dur, 10-dur, yay qrupuma qoşulursunuz. Çünki bu proqram sıfırdan keçiriləcək sizə 2 ay yarımda ərzində. Hansı ki, biz bunu nəyə görə edirik? Ona görə edirik ki, avqust ayının ortalarından bizim dərslərimiz sıfırdan yenidən başlayacaq. Buraxılış proqramıdır təbii ki. Bu yay qrupunu etməyimizin məqsədi həm bu aylar ərzində boş qalmayıb, bildiklərimizi təkrar etmək, kimlər ki təkrara gəlir. Həmçinin də kimin bazası yoxdursa, yəni sıfır bazasındadsa, xüsusilə bunun 8-lər də bundan faydalana bilərlər. Deməli, buna qoşularaq nə edəcəksiniz uşaqlar? Həm bilməyənlər bildiklərini təkmilləşdirəcək, hansılar ki bazası var, daha da təkrar etmiş olacaq ki, tam hazır şəkildə biz avqustdakı proqrama hazır olaq. Avqustdakı proqram daha yavaş şəkildə davam edəcək ki, daha dərin şəkildə, daha çətin testlər işləyərək. Yay qrupu isə daha rahat olacaq. Çünki yay qrupunda sən bilirsən ki, bu dəqiqə imtahan verməyəcəksən, onun həyəcanı olmayacaq, yəni rahat olacaq. Mən özüm də müəllim olaraq daha free mindsetlə, hətta oyunlarla, mükafatlarla, yəni bu dərsi 2 ay yarımı keçirməyə planlayıram. Və dərsimiz 2 aprel biz onlayn yay qrupuna başlayırıq, sıfırdan proqramımıza və əyani olaraq da 4-cü gün, yəni 3 aprel əyani qrupumuza başlayırıq. Əyani qrup olacaq Eyler Akademiyada 20 yanvar filialında. Online həm də əyani dərslər üçün verilmiş nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Yetərincə əlavə məlumatları mən sizə verəcəm inşallah ki. Gəlin keçid edək ki, indi Make-up Synthesis-ə. Make-up Synthesis-də uşaqlar bir dənə nəyə fikir verirsiniz, onu təkrar edək. Elə buradan yazacağam. Mən sizə buna aid video paylaşmışam sizlə. Swapped. Bunu həmişə W ilə yazıram. Swapped. Bunu bir dənə əzbərləyin uşaqlar. Sonra digər nüanslarda deyəcəm sizə. S nə idi? S-nı öyrənmişdik ki, bu isimdir. Sənin yəni mübtədan. Bu sənin xəbərin. O obyektdir, tamamlığındır, yəni ingilis dilində. P place-dir, yəni yer bildirən söz. To time, zaman bildirən sözdür. Bax, zaman. Bu ardıcıllığı yadda saxla. Zaman bildirən sözlərdən yesterday, misal üçün now-dur, every ilə olan sözlərdir uşaqlar. Bu cümlənin ən birinci sözü də ola bilər. Bir də ya da cümlənin ən sonuncu sözü ola bilər. Sadəcə tam təsadüfi seçdiyim suallara baxaq uşaqlar. Deməli, başlayırıq 21-ci sualda. 21-ci sualda bir də yaxşıdır ki, uşaqlar, yaxşı olar ki, bu sözləri tərcümə eləyəsiniz. The children, uşaqlar icazə vermək, çöldə, nənə, oynamaq. Mən bundan birinci burada nə lazımdır? Birinci bizə burada məntiq lazımdır. Məntiq odur ki, nənə uşaqlara icazə verdi ki, çöldə oynasın. Nənə uşaqları çöldə oynamağına icazə verdi bu tipdə. Yəni, mənim mübtədam olacaq 4. Yaxşımı? Belə uşaqlar var ki, mən baxıram, burada 2 var, 2-ni çıxıram. Ya 1-dir, ya 4-dən başlayır. Bəli, sən haqlısan, o məntiqini seçə bilərsən, amma səni bu çaşdıra da bilər. Yəni, variantla yox, daha çox başını işlətməyin lazımdır. Əziz tələbə, yaxşı. Deməli, nənə icazə verdi. 4-dən başladıq. Mən nəyim olmalıdır? Sonra xəbərim. İcazə verdi. Let olacaq. Letdən sonra kimə icazə verdi tamamlığın? Uşaqlara. Okay, 1 olacaq. Sonra bu kompleks obyektidir. Sonraki feilimiz olmalıdır. Yəni play. Sonra harada çöldə outside. Yəni variantımız olacaq A variantı. Yaxşımı? Növbətiyə baxıram. 32-ci sualda. Saatı bizə deyir. Mən burada baxanda görürəm ki, mən deyir ki, dünən saat 3-də kitab oxuyurdum. Yəni, sözlərə baxırsan, nəyə fikir verirsiniz? Bax, görürsünüz ki, burada zamandır. Reading də var, was var. Deməli, burada da görsən ki, bax, at 3 o'clock yesterday. Deməli, bu hansı zamandır? Keçmiş, davam edici zamandır ki, davam edici zamanı zaman zərfi nə idi? Keçmiş zamanda saatımızdan sonra yesterday sözü gələcək. Yəni, at 3 o'clock yesterday. 2-dən sonra 4 olacaq. 2-dən sonra 4 olmayan variantlar deməli çıxacaqsan. Bunlar çıxdın, bunu çıxdın. Deyəcəksən, sənin mübtədan kitabın üzərində iş görülsəydi, bu passive voice da olardı. Bu passive voice deyil, yəni məchul növ deyil. Deməli, aktiv növdə olan bir şeydir. Yəni, hansısa bir canlı şəxs görməlidir. O səbəbdən mübtədan book olmayacaq. Olacaq I. I, yəni mən oxuyurdum. I was reading
I was reading. Sonra nə oxuyurdum kitabı tamamlığım? Olacaq a book. Sonra dünən saat 3-də at 3 o'clock yesterday. Ona görə doğru variantım olacaq burada. Hansı variant? A variantı. Bəzi ağıllı şagirdlərim var. Nə edir uşaqlar? Heç özünə əziyyət vermir. Bütün variantları götürür, bir-bir yazır. Yəni elə şey eləməyin. Eləməyə də vaxtınız olmayacaq onsuz. Ən az vaxtınız ingilis dilinə gedir onsuz. Yəni elə bir səhv eləməyin. Əgər heç cürə tapa bilmirsənsə, ən son, yəni axırdan birinci eləyə bilərsən ki, bir-bir qoyum, bu cümlə düzəldim. Əgər alınırsa götürüm. Amma nə dediyim kimi sözlərin sən mənasını bilsən, özün cümlə qurub dediyim düstura əməl etsən, rahat yaza biləcəksən. 59-cu sualda uşaqlar baxırıq. As a great holiday was celebrated Novruz of your aunt in the house. Okay. Təxmini başa düşürük ki, yəni deyir ki, Novruz bayramı xalanın evində böyük, yəni gözəl bir bayram kimi keçirilir. Yəni bu sual cümləsi də ola bilər ya da adi nəqli cümlə də ola bilər. Yəni bizim cümləmiz nə ilə başlayacaq? Siz fikir verin ki, keçirilir mənasında was celebrated ya was mübtədan celebrated olacaq ya da was birbaşa celebratedlə bir yerdə olacaqdır. İndi mən bunu nəqli cümlə kimi versəm, okay, Novruz desəm, Novruz was celebrated olacaq və ondan sonra deyəcəm ki, bayram kimi as a great holiday, sonra onda xalanın evində deyirəmsə olacaq in the house of your aunt. Mən burada indi tapacağım nə olacaq? In the house of your aunt. Bu 6-5 mütləq yan-yana olmalıdır. 6-5 olmayan variantları çıxacağım. Bir dənə A variantını çıxdım. Okay. Sonra baxıram. Görürəm ki, in the house sözü cümlənin əvvəlində gəlməz. In the house of your aunt. Xeyr. O cümlənin sonunda olmalıdır. Y variantında çıxacaqsın. Və 2 qaldı. O deməkdir ki, bu sual cümləsidir. Aha. Başlayacağım 2 ilə. Was-dan sonra mübtədan Novruz. Sonra sənin xəbərin celebrated, onu götürəcəksən. Sonra bayram kimi mənasında götürəcəksən as a great holiday. In the house of dediyim bura gələcək. In the house of your aunt. Sənin xalanın evində və variantım olacaq C variantı. Keçirəm 65-ə. 65-də by judge people don't appearance there. Okay, appearance görünüş. People insan, judge da mühakimə etmək. Yəni biz təbii ki, bunun tərcüməsini tapırıq ki, insanların görünüşünə görə nə etmə? Mühakimə etmə. Bununla başlayacaq və əmr cümləsidir deyə düşünürəm. Çünki sənin burada mübtədan kimi tərcüməyə əsasən heç bir sözün yoxdur. İnsanların mənasında sadəcə people var. Okay, onda don't-la başlayaq. Mühakimə etmə. Don't-dan sonra feilimizi birbaşa qoyacağam. 2-dən sonra 3 qoyacağam. 2-dən sonra 3 olmayan variantımız varmı? Hələ ki yoxdur. Don't judge. Kimi insanları? Götürəcəm people. Don't judge people. By. Aha, onların görünüşü ilə artıq bu da olacaq bizim ən sonuncu hissəmiz. By their appearance. Okay? Və yaxud da their sözünü gördün tutaq ki, 6-dır, düzdür. Sən 6-nı heç vaxt A variantında götürmərsən sonunda. Çünki their-dən sonra mütləq isim gəlməlidir. İsim olan variantın da avtomatik 4-dür. Yəni 6-4 olan variantı avtomatik variantlarda olmayanları çıxırsan. 6-4 yan-yana deyil. 6-4 yan-yana deyil. 6-4 yan-yana deyil. O məqsədlə elə rahat baxsan, elə dediyimə də əməl etsən, rahat B variantını götürə bilərsən. Yaxşımı? Növbəti. 89-cu sualda Nizami Gəncəvinin əlyazmaları belə deyə bilərik. Are preserved qorunur. Dünyada libraries at well known. Aha. Belə deyə bilərik ki, Nizami Gəncəvinin əlyazmaları dünyanın ən tanınmış, ən məşhur kitabxanalarında qorunur deyə bilərikmi? Deyə bilərik. Okay, baxaq. Bax sən burada Nizami Gəncəvi gördün və onun əlyazmalarından söhbət gedir. Avtomatik nə olacaq? 2 ilə 1 yan-yana olacaq. Olmayanları çıx. Getdi. Və bu da getdi. Görsəz elə onu əməl eləsəz, yerli kağıddan sonra. Bax burada Nizami Gəncəvinin məntiqlə görsən bilirsən ki, Nizami Gəncəvinin kitabxanası nə olsun ki? 2 isim qalır da 1 ilə 5 qalır. Təbii ki, onun əlyazması olacaq, 2-1 olacaq. İndi baxaq B variantı düz gəlirmi? Nizami Gəncəvinin əlyazmaları qorunur, feilimiz. Harada qorunur? At the well known-dan sonra sifətdən sonra isim gəlməlidir. At well-known libraries of the world. Təbii ki də cümlə mənim rahat anondur burada B variantı. Yaxşı.
Keçirik 142-yə. Correct set was the word by the child not. Deməli, baxırsınız, görürsünüz burada not var. Notdan əvvəl köməkçi feil, əsas feil nəsə bir şey olmalıdır da. Hansı ki onun sualı da özü ilə düzəlməlidir. Feilimiz burada was-dur. Deməli, was-dan sonra not mütləq işlənməlidir. Ona fikir ver. 3-6. 3-6 harda yoxdur, çıxıram. A-nı çıxdım, C-ni çıxdım. 2 variantı çıxdım bir kəlmə ilə. Getdi. By the child cümlənin birinci sözü ola bilməz. Set cümlənin birinci sözü ola bilməz. Feilimiz birbaşa olmaz. Hansı formada olardı? Sadə bir feil, say misal üçün olsaydı, əmr kimi deyə bilərsən. Belə keçmiş zaman formasında set çox da görməmişəm make-up sentence-də. Yaxşı, set deyilmiş mənasında olardı. Burada deyilmiş söz mənasında Z artiklı burada olmazdı. Okay. Setlə başlamaz deyə D variantında çıxıram. Deməli, olacaq bizim mübtədamız 4. The word. Okay. Deyir ki, uşaq tərəfindən deyilmiş söz nədir? Doğrudur deyir. Okay. Buna indi əsasən biz tapaq. The word uşaq tərəfindən deyilmiş, said tərəfindən by the child. Okay. Doğrudur. Was. Doğru deyildi. Sonra heç nota fikir verməmişəm. Was not correct olacaq 4, 2, 5 və 3, 6, 1, Y variantı. Okay, uşaqlar, 150-ci suala baxıram. What Mr. Johnson they to do, we are going to know, want. Deməli, uşaqlar, burada bir sizə müəlliməniz tricky bir şey öyrətsin. Əgər what sual cümləsi olsaydı, what-dan sonra köməkçi feil gəlməli deyilmi? Əksər hallarda. Bəli. Yəni, ya do olardı, ya are tək olardı. Deməli, heç biri yoxdur. Yəni, ya da olsa to var burada, ya nə bilim going var sonunda. What are going heç vaxt olmaz. Niyə? Çünki biz bilirik ki, what mübtədanı əvəz eləsə, bizim xəbərimiz burada are yox, is olmalı idi. Ona görə çıxırıq. Deməli, bu sual cümləsi deyilsə, what cümlənin birinci sözü ola bilməz. Yaxşı. Ona görə D-ni çıxırsan, avtomatik. Uşaqlar, biz bilirik ki, Mr. Johnson mübtədanı götürsəm, ya 2-8 olacaq, ya 5-8 olacaq, düzdür? Əgər Mr. Johnson olsaydı, want yox, wants olardı. Xəbəri çünki təkdə olmalıydı. Burada cəmdir. Ona görə avtomatik 2-8 olan variantları çıxacaqsan. 2-8-ləri çıxırıq. Yəni, bunlar gedəcək. Deməli, kim istəyir bunu? Biz istəyirik. We want yazırıq. Biz nəyi istəyirik? Ona baxaq. We want. Sonra, biz Mr. Johnson'dan istəyək. Mr. Johnson'dan nə istəyirik? We want Mr. Johnson. Aha, want-dan sonra kompleks obyekti bilmək istəyirik. To know, hələ ki eyni gedir. Biri də 7-ni götürək, biri də götürürük. What, aha. What-u yazdıq. What-dan sonra sənin mütləq şəkildə mübtədan gəlməlidir. Deməli, yaza-yaza uşaqlar. Çalışaq ki, çıxaq, bizim gözümüz qarışmasın. Bunları çıxdıq. What-dan sonra uşaqlar mütləq şəkildə, bu çünki bağlayıcıdır da demişəm, sual cümləsi deyil. What-dan sonra sənin mübtədan gəlməlidir, sonra sənin xəbərin gəlməlidir. Yəni, what they are going to do olacaq. Yəni, xəbərin olacaqdır. Y variantı. Buradakı səhvin nədir? B variantında 3-4 yazıb. What are they going to do? Niyə olsun ki? Olmaz. Çünki sual cümləsi deyil. Biz öyrənmişdik də complete sentence-də. Cümlənin ortasında bağlayıcı varsa, bağlayıcıdan sonra mübtəda xəbər. Yəni, bu sual cümləsi deyil. Ona görə sual cümləsi strukturunda sən bunu yaza bilmərsən. Yaxşımı? Keçdik 162-ci suala. 162-də a part of civilization has been people's lives music since began. Uşaqlar, mənim diqqətimi burada birinci nə cəlb eləyər? Since cəlb eləyər. Since-dən sonra müəllimə keçmiş zaman olmalıdır. Bəli, keçmiş olmalıdır. Əvvəl bitmiş, sonra keçmiş. İndi, yəni 6-dan sonra 7 gəlməyən variantlara avtomatik çıxırsan. 6-dan sonra 7 gəlməyən bir dənə variantın, burada D variantı da ona çıxırsan. Deməli, sonra nəyə baxacaqsan? Since-dən sonra sənin mübtədan gəlməlidir, sonra begin gəlməlidir. Okay, ona fikir verəcəksən. Bir də cümlənin başlıqlarına baxaq. Ya 5 ilə başlayacaq, ya 6 ilə. Okay. Belə deyim uşaqlar, çox vaxt since-dən sonra keçmiş zaman gəlirsə, o cümlənin ortasında olur since. Buna bir diqqət edək. Çox ehtimal ki, bizim burada tərcümə musiqi deyil, məncə belə olacaq. Musiqi, music ilə cümləmiz başlayacaq. Musiqi deyir məncə tərcüməsi olaraq. A part of his civilization mədəniyyət since bəri began başladı. People's lives-da, yəni
insanların həyatı olub. Belə başlaya bilər. Deməli, cümləmizi 5 ilə başlasaq, has been olacaq. Has been çünki since var, since-dən əvvəl bitmiş olmalıdır. Yəni, belə deyək, 3-dən sonra mütləq 6 olmalıdır. 3-dən sonra 6 olmayan variantları çıxacaqsan. Yəni, burada A-nı çıxacaqsan və Y-ni çıxacaqsan. Qalın 2 variant arasında. Hələ ki, nə qədər 4 dənə sözümüz eyni gedir. Music, sonra götürəcəksən has been, sonra götürəcəksən a part of, people's lives, okay, götürdük. Sonra baxırsan since olacaq. Since-dən sonra 5, 3, 1, 4-ü çıx. Aha, 5, 3, 1, 4-ü çıxdıq. Since-dən sonra sənin mübtədan olmalıdır, sonra xəbərin olmalıdır. Eyni məsələ, bağlayıcıdan sonra mübtəda xəbər. Civilization, sonra yəni mədəniyyət inkişaf edəndən bəri mənasında. O tərcüməyə əsaslanaraq da since-dən sonra civilization yazacaqsan, civilization-dan da sonra nə yazacaqsan? Xəbərini, yəni began sözünü. Ona görə variantımız uşaqlar olacaq B variantı. Sonlara yaxınlaşa biraz qərizləşdi cümlələrimiz. Amma ki, bu tipdə, bu formada düşəcəyinə inanmıram. Yəni, çox rahat düşmüşdü axırıncı dəfə. Nə idi? Uşaqlar oyun meydançasında oynayırlar, belə bir şey idi. Nə idi? Çox primitiv bir cümlə düşmüşdü uşaqlar. Siz əsas məsələ yadda saxlayın ki, mübtədadan sonra xəbər, xəbərdən sonra tamamlıq, sonra yer bildirən söz, sonra zaman bildirən söz gələcək və sonlandı seçdiyim suallar. Okay, bunlara fikir verirsiniz. Bağlayıcı oldu. Bax, bunu yaddan çıxartmayın. Bağlayıcı gördünüz. Bağlayıcıdan sonra cümlə düzəltmədə çox vaxt elə olacaq. Mübtəda. Və misal üçün was sözünü gördün. Bu was sənin cümlənin təsdiqdə ola bilər. Bu was sənin cümlənin sualı da ola bilər. Cümləndə sual da ola bilib, cümlənin əvvəlində ola bilər. Yəni bunlara fikir verin. Yəni cümlənin burada sual cümləsi olsa misal üçün, sənə burada sonunda bir sual işarəsi qoymayacaq. Ona diqqət elə. Başqa deyəcəyim qızıl qaydalardan bir şey qalmadı. Yəni bu əslində qalanda qaydalıq bir şey deyil uşaqlar, belə deyim. Özünüz də gördünüz ki, tak-tak sözlər tapa-tapa yazırıq. Yəni cümlə quruluşunu sən əzbər bilsən, ümumiyyətlə cümlə strukturunu və söz bazan varsa sən bunu yaza biləcəksən. Yəni rahat bir şeydir. Dinləməmiz də yaxşıdırsa bunu tapmaq 2/2-dir deyə düşünərdim. Amma düşünürəm ki, hər birinizə xeyri dəydi. İnşallah ki, mütləq şəkildə fikirlərinizi baxandan sonra videoya bildirməyi unutmayın və mütləq şəkildə dediyim kimi son olaraq da yay qruplarıma qoşulmaq istəyənlər əlaqə nömrəmə yazıb məlumat almağı unutmasın. Sonlandırıram. Bundan sonra maraqlı videoların davamı gələcək. İnşallah bir dənə Allaha dua eləyin ki, müəlliməyə biraz vaxt versin. Yəni mənə gündəlik 24 saat vaxt uşaqlar bəs eləmir. Bəlkə 48 saat olsa mənə bəs eləyər. O səbəbdən tez-tez hər gün video paylaşa bilmirəm. Yəni ürəyimdən gəlməlidir ki, bu arada mən onu paylaşım. İnşallah ki, maraqlı videolarımızın, faydalı videolarımızın davamı gələcək. Təbii ki, sizin dəstəyinizlə, paylaşımlarınız sayəsində. Yəni, paxıllıq eləməyin. Ətrafınızdakılar da, hələ ki, bu imtahan qabağı 9-lar var, məzunlar var, gələcək 11-lər var. Onlarla paylaşsanız çox sevinmiş olaram. Və indidən edəcəyiniz dəstək üçün də təşəkkürümü və minnətdarlığımı bildirirəm. Hər birinizə uğurlar. Wishing you best of luck. İnşallah ki, görüşərik. See you.